Naxçıvan Universitetində Ali və Orta İxtisas Təhsili Müəssisələrinin birinci kurs tələbələri və Heydər Əliyev adına Həbbi Liseyi kursantlarının iştirakı ilə gələcəyə doğru layihəsi çərçivəsində görüş keçirilib. Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə keçirilən tədbirdə əvvəlcə şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Naxçıvan Universitetinin rektoru Nurlan Əliyev və Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman Naziri Ramil Hacı həyata keçirilən gənclər siyasətindən bəhs ediblər. Gənclər və İdman Nazirliyinin şöbə müdiri İlahə Haqverdiyevə gələcəyə doğru layihəsi haqqında məlumat verib. Ardınca gənclər siyasəti ilə bağlı hazırlanmış video çəkilişi nümayiş etdirilib. Görüş zamanı təhsildə və ictimai işlərdə fəxrlənən tələbələr Gənclər və İdman Nazirliyi tərəfindən diplom və hədiyyələrlə mükafatlandırılıblar.